sən də gəlib durub burada. Ki keçməyin içəri. Polis işçi gəlir ki, qapını kim qırıb? Demir ki, cəmaatı yola salmısınız, şikayəti qəbul eləmisiniz. Giriblər içəri qapını da kilib deyirlər. Gəl, məşğulluqdur bura. Heç bir yerdən, gedim bir dənə də çəkin, deyib gedim, hara gedim. Mən 150 manat pul alıram, ay mən deyirlər. Aşırlar, bugün dedilər ki, ayın 9-unda sizi qəbul edəcəklər, nə oldu bəs? Valla mən ora indi bugün gəlmişəm, sabədə gəldim, dedi, get məşğulluqa, məşğulluqda deyib, biz eləmirik. 150 manat pensiya alırsa, 50 manatdan edir, 4 ayda almıram mən. Mən adınızı deyərdiniz? Məmmədova Nazəli, mən ondan nə dolanım, xəstə uşaqla 200 manat, 13 manat işıq pulum yığılıb, 100 neçə manat su bulub. Geçən il qonşular yığıb fitrəsinə veribdir. İnanmırsınız, kağızı gətirim. Gəlin, yoxluyuz. Bizim oğlum evdə qalın. Bir mən deyiləm, məni kimi millərlə adam var. Bugün çəkilişlə bağlı Abşeron rayonunda insanlar zəng vurdu. Biz bir neçə gün öncə orada çəkilişdə olmuşuq. Həmən insanlar bizim çəkilişin obyektivliyini görüb, inanırlar. Bilirlər ki, məsələni, hadisəni və onların problemlərini olduğu kimi təqdim edirik. Elə biz hadisə yerinə çatmamış məşğulluq idarəsinin qarşısına, polis bizə yaxınlaşarkən, bizdən heç bir sənəd istəmədən bizi əmr verdi ki, onları postpatrul maşınına basın və aparın. Mən və Natiq İspatovu idarəyə apardılar, idarədə yalnız araşdırdılar biz kimik, nə üçün ora gəlmişik və daha sonra dedilər ki, bir də gəlib ictimailəşdirməyək. Və daha sonra dedilər karantin şərtlərini bilirsiniz. Təbii ki, biz də bilirik karantin şərtlərini və məni buraxdılar. Çox sorğu sualdan sonra, danışandan sonra məni buraxdılar. Lakin Natiq İspatov hələ də idarədədir. Onu nə gözlənir, aqibəti necə olacaq artıq mən bilmirəm. Necə deyərsən ki, acı qaldı? Valla demək olmur. Nəzərə alsaq ki, Azərbaycanda da bir çox ailələr gəlirlərini gündəlik qazanırlar çörək pullarını və gündəlik gəlir qazanmaq üçün yer yoxdursa, demək həmin günü yeməyin yoxdur. Buna görə bu vətəndaşı qınamaq lazım deyil. Sadəcə bu vətəndaşlara bu karantin günündə yardım eləmək lazımdır, amma bu görürsünüz ki, məmurlar insanları ayağa qaldırırlar. Buna da dövlət başçısı, dövlət rəhbərliyi nəzarət eləməlidir ki, ayrılan pullar insanlara çatsın. Yəni ünvanına çatsın. Ayrılan pullar məmurlara getməsin. Ayırmaqdan söhbət getmir. Yəni sən pulu ayıra bilərsən, amma maraqlanmaq lazımdır ki, pul çatdı mı? Çatdı mı ünvana? Vətəndaş ondan yararlana bildirmi? Bax əsas məsələ budur. Ayırmaq asandır, ancaq ünvana çatdı mı? Bax bu artıq sual altındadır. Bəli, ünvana çatmır. Əgər ünvana çatsaydı vətəndaşın bu gün problemi həll olunsaydı, inanın ki, heç kim bu karantin dövründə küçəyə çıxmaz. Çünki hamı qorxur. Hamı bu virusun təhlükəsindən qorxur. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.